Rusiya sülhməramlı kontingenti Dağlıq Qarabağ ərazisində tapışırıqları yerinə yetirməyə davam edir. Modernas xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumatda deyilir. Bildirilib ki, ötən gün Rus sülhməramlıları Şuşa şəhəri yaxınlığındakı sərhəd xəttindəki qaz kəmərinin zədələnmiş hissəsinin bərpası zamanı təhlükəsizliyi təmin ediblər. Humanitar mina təmizləmə bölməsinin istehkamçıları borunun zədələnmiş hissəsində partlayıcı maddə olub olmadığını araşdırdılar. Humanitar reaksiya mərkəzinin hərbi qulluqçuları təmir xidmətinin nümayəndələrini qəza yerində müşayiət edərək qaz kəmərində təmir və bərpa işlərinin təhlükəsiz aparılmasını təmin ediblər. Məlumatda sülhməramlıların Qarabağdakı ermənilərə humanitar yardım etdikləri də qeyd olunub. Bundan əlavə humanitar reaksiya mərkəzinin hərbi qulluqçuları Rusiya ictimai təşkilatları və xeyriyyə fondları tərəfindən Dağlıq Qarabağa köçürülmüş humanitar yardımların Əskəran bölgəsinin Xanataq kəndinə çatdırılmasını təşkil etdilər. Humanitar aksiya zamanı Rusiya sülhməramlıları çoxuşaqlı ailələrə, məcburi köçkünlərə və qaçqınlara qatlanan çarpayları, yorğanları, yastıqları, yemək bişirmək üçün qaz plitələri, qida məhsulları və digər zəruri ehtiyacları təhvil verdilər. Ailələrə kömək etməklə yanaşı, diaqnostika və xəstələrin qəbulu və müalicəsinin təşkili üçün qan təzyiqi monitorları, ürək dərəcəsi monitorları, qan şəkəri ölçən cihazlar, termometrlər və digər tibb avadanlıqları tibb mərkəzlərinə verdilər deyə Rusiya Müdafiə Nazirliyindən bildirilib. Nazirlikdən həmçinin qeyd edilib ki, humanitar minalardan təmizləmə mərkəzinin minalardan təmizlənməsi qrupları Qarabağ ərazilərinin minalardan təmizlənməsi üzrə işlərini davam etdirirlər. Gün ərzində 7 bina yoxlanıldı, 12 hektar ərazi, 4 kilometr yol təmizləndi, 40 partlayıcı maddə tapıldı. Ümumilikdə 23 noyabr 2020-ci ildən bu günə qədər 1934 hektar ərazi, 594 kilometr yol, 1674 yaşayış binası, o cümlədən 30 sosial əhəmiyyətli obyekt partlamamış hərbi sursatlardan təmizlənib. 25455 partlayıcı maddə aşkar edilərək zərərsizləşdirilib.